Əziz izləyicilər, Sumqayıt şəhəri Karvan İqtisad Mədiyəsi 408 saylı mağaza 3-cü mərtəbə. Burada bir-birindən gözəl krasovkalar var. Bir-birindən gözəl formada krasovkalar var. 25-40 manat arası, yəni bir-birindən gözəl formada Türkiyə istehsalı, Çin istehsalı, Vietnam istehsalı, burada ketalar var, krasovkalar var. Müxtəlif razmerdə, müxtəlif növdə, müxtəlif rənglərdə, müxtəlif zövqlərə uyğun. Hatırladım ki, 408 sayılı mağazdayıq. Karvan İqtisad Mərkəzi 3-cü mərtəbə Sumqayıt şəhərində yerləşir bu mağaza. Bu mağazamızda Çin, Türkiyə istehsalı burada krasovkalar var. Vietnam istehsalı burada. Müxtəlif ölçülərdə, müxtəlif rəngdə, müxtəlif zövqlərə uyğun. Müxtəlif zövqlərə uyğun burada əqqablar var. Fosforlu əqqablar da var arasında. Fosforun da indi bir neçə dənə xüsusiyyəti var, gözəl xüsusiyyəti. Qaranlıq vaxtı işıqlandırılan küçələrdə, yəni işıqlandırılan yerdə o fosfor yanır bax fikrinə əsas. Fosfor yanır qalıb. İşıq düşəndə fosfor ağappaq yanır. O da təhlükəsizlikdən ötürü nəzərdə tutulub. Yəni tükər istehsal edir. 25 manat, 40 manat arası burada krasovka, əqqabı, növlər var. İndi buradan çıxayım. Bax görsəz, babanın üstündə fosfor var, baba əqqabının üstündə. İndi türklər o istəsələr yəndə cinlər, vietnamlılar, yəni onu fikirləşib ki, fosfor çox gözəl bir şeydir yəni, əqqabının üstündə. Qarşı tərəfə ışığı əks elətdirir. Müxtəlif zövqlərə uyğun, müxtəlif rənglərdə, müxtəlif çeşidlərdə, yəni bir-birindən gözəl formada əqqablar var, əziz-əzizlə. Bunlar kişi əqqablardır, indi bir tərəfdə də xanım əqqablar var, onlar da çəkəcəm atdəyəm. Müxtəlif razmerlərdə. İndirimdə əqqablarımız var, burada 15 manat, 20 manat arası, burada indirimdə məhsulamız var.
Bak birbirinden güzel hanım ayakkabıları bak fikir verirseniz. Bunlar birbirinden güzel hanım ayakkabıları. Ne gördün yüzüne bak. Müxtəlif zövqlərdə də indi xanım ayakkabıları fikir verirseniz. Müxtəlif zövqlərdə xanım ayakkabıları var. Karvan çayet mücəsi 3-cü mərtəbə 408 sayılı mağaza. Yəni sizlərin yolunu göstərir. İndirimdə 15-20 manat arasında.